kiçək namazov səhifə 160 səhifə 160 birinci misal nə deyir fərzdəki a b c d hər hansı bir ədədlərdir a < b b < c c < d olduqda a və d-ni a və d-ni A və C-ni, B və D-ni müqayisə edin deyir. Mən həmişə belə müqayisə, belə bir şey, belə bir misal veriləndə ədəd oxundan istifadə edirəm. Məncə ən rahat üsul odur. Ədəd oxumuzu çəkirik. Deyir A kiçikdir B-dən, düzdür? A məsələn burada yerləşirsə, bilmirik də neçədir. A burada yerləşirsə Bilmirəm ya, hələ 0-ın sağında da, solundadır. Hələ ancaq özlərinə görə baxırıq. A < B, düzdür? Yəni B böyükdür də, A balacıdır. Deməli B A-dan sağda yerləşəcək. Çünki A-dan soldakılar balacalardır, sağdakılar isə ondan böyüklərdir. Və A < B dediyinə görə B > A-dan. Deməli B də yerləşir A-dan sağda. A-dan böyükdür arasında. B-də kiçikdir C-dən. Yəni B balacadır C-dən. Deməli C B-nin sağında yerləşir. Çünki C böyükdür. Ona görə B-dən sağda yerləşir. Və C kiçikdir D-dən. Yəni D böyükdür C-dən, düzdür? D C-dən böyükdürsə nə deməkdir? C-dən sağda yerləşir D-də. Onda indi gəlin A və D-ni müqayisə eləyək. Yerlərini adda oxunda tapdıq. İndi baxaq. A ilə D Deməli burada kiçikdən böyüyə doğru gedir, artan sıradadır. Balaca, balaca buğundan balaca da, yəni məsələn 1, 2, 3, 4 belə artan sıradadır. Onda A ilə D-ni müqayisə etsək, A kiçikdir, D böyükdür, düzdür? A kiçikdir D-dən. A ilə C-ni müqayisə etsək, A C-dən də kiçikdir. B ilə D-ni müqayisə etsək, D-dən solda yer dəşirəm. B yenə balacadır b kiçikdir d-dən müqayisə elədik. 2-ci misal. a böyükdür b olduqda a+2 və b-ni sonra a və b-4-ü a+1 və b-2-ni və a+4 və b+1 ədədlərini müqayisə edin. Şərtdə verilib ki, a > b-dən, a b-dən böyükdürsə, yəni a-dan b-ni çıxanda böyükdür 0 alınır. Yəni böyük ədəddən balacanı çıxanda həmişə müsbət alınmalıdır. Və yoxdur belə deyilir, b-ni keçidi bu tərəfə a-b > 0. a-dan b-ni çıxanda müsbət ədəd alınıbsa, onda deməli a b-dən böyükdür. İndi gəlin bulara müqayisə eləyək. Ondan indi. Deməli, onda bax bu olsun bizim birinci ədədimiz A+2. Bu da olsun ikinci ədədimiz. Birinci ədəd, ikinci ədəd. Onda 1-dən çıxanda ikinci ədədi, birinci ədəddən ikinci ədədi çıxanda böyükdür 0 alınsa, böyükdür 0 alınsa. Deməli bu böyükdür 0 alınsa, yəni çıxanda müsbət ədəd alınsa, deməli 1 > 2-dən ki Birinci ədəd ikinci ədəddən böyükdür ki, müsbət ədəd alınır. Amma kiçikdə sıfır alınsa, mənfi ədəd. Onda deməli birinci ədəd kiçikdir, ikinci ədəddən balacadır. Bax belə. Bu qaydaya uyğun olaraq indi bunları hesablayırıq. Deməli, birinci yəni dən, yəni a+2-dən çıxaq ikincini, yəni b-ni. bərabərdir. Nə alınır? a - b + 2. Düzdür? a - b də nədir? Şərtdə verilib. a - b a > b və ya da a - b > 0. X-i də eyni şərtdir. b-ni kəçirsək bu tərəfə a - b o da > 0. a - b > 0, yəni həmişə müsbətdir. Onun da üstünə müsbət ədəd gələndə bu da həmişə > 0 olar. Bax, bu bu üçbuc i ifadə həmişə böyükdür 0, yəni müsbət olar. Deməli birinci ədəddən ikinci ədədə çıxdıq müsbət ədəd aldıq. Deməli a + 2 > b-dən. Və belə, mən belə həll edirəm. Bu olsun bizim birinci ədədimiz. b - 4 də olsun bizim ikinci ədədimiz. Düzdür? Çıxaq birinciyəndən ikincini çıxaq. a-dan çıxaq ikincini. b - 4-dür düzdür? Bərabər mötərizəni açsaq a - b + 4 mənfiyə görə açdıq, düzdür? a - b həmişə dediyi şərtdə verilib, müsbətdir. Üstünə də müsbət ədəd gələndə onda deməli bu ədəd də həmişə müsbət olur. Deməli a > b - 4-dən. İndi bunu birinci ədədimiz, ikinci ədədimiz. Birincidən, yəni a + 1-dən çıxaq ikincini, b - 2-ni bərabərdir a+1-b+2 mötərizəni açdıq. Nə alındı? a-b + 2 ilə 1-in də cəmi eləyir 3. Yenə baxın, bu həmişə müsbətli şərtdə verilib, üstünə də müsbət ədəd gələndə yeni böyüdü 0. Deməli a+1 də böyükdür b-2-dən. İndi bunu birinci ədədimiz, bu da ikinci ədədimiz, düzdür? çıxıq birinci dən ikincini. Birincidən, yəni a+4-dən çıxıq ikincini b+1-i bərabərdir. a+4 minus mənfiyə görə atsax b-1 bərabərdir. a-b+4-dən də 1 çıxanda 3. Bu həmişə müsbətdir. Üstün ədədi müsbət ədəd gələndə yenə böyükdür 0. Deməli bu da böyükdür. Müsbət ədəd birinciyə ikincindən çıxdıq müsbət ədəd aldıqsa, deməli böyükdür. Bu qaydayla həll etdim sora Üçündür misala baxaq. Üçündür misalda mən yenə ədəd oxu ilə isbat edirəm. Yəni bunu isbat demək olarsa. Üçüncü misal nə deyir? 1-ci a - 3 < b. b < 0 olarsa, onda a - 3 mənfi ədəddir. Yəni < 0 olduğunu isbat edin. Bax, ədəd oxu çəkək. Düzdür? 0-ı qeyd eləyək. 0 0 buradadır. Bilirik ki, 0 sıfır buradsa, 0-dan soldakılar mənfi ədədlərdir, 0-dan sağdakılar da müsbət ədədlərdir. Bunu bilirik. İndi b < 0 deyir. Deməli, b 0-dan balacadırsa, kiçikdirsə, 0-dan solda yerləşir. Məsələn, burada b burada yerləşir. Həmçinin də b mənfi ədəd olduğunu bildik, b < 0. b mənfi ədəddir a-3 də nə hər hansı bir ədəddir də a-3 a-3 də bax bu bir ədəddir də düzdür nə bilim qiyməti 5 olsun 7 olsun 10 olsun, 10 olsun -5 olsun hər nə ədəddirsə bu a-3 ədədi də b-dən kiçikdir deməli bu da b-nin solunda yerləşir b ondan böyükdür deməli bu da yerləşir a-3-də düzdür. İndi bu a - 3-ün isbat eləyincə ki, kiçikdir 0. Əlbəttə ki, 0-dan kiçikdir niyə? Çünki 0-ın solunda yerləşir axı. Solunda yerləşdiyinə görə də mənfidir. a - 3 mənfidir. b-yə görə mövqeyini təyin elədi. Bəlkə ikincidə daha yaxşı boşo düşərsiz. Məsələn, a kvadrat - 7 > a deyir, > a-dan və a > 1 olduqda a kvadrat - 7 > 1 olduğunu deyir, isbat edin. Və ədəd oxu çəkək. 1-i qeyd eləyə, 1 burda da düzdür. a > 1 deyir. Deməli a sağda yerləşir 1-dən böyük olduğuna görə. a burada yerləşir. Və a kvadrat - 7 də a-dan böyükdür a-dan böyükdürsə, deməli o da a-nın sağında yerləşir. a kvadrat - 7 də məsələn burada yerləşir. Düzdür? Deməli a kvadrat - 7 böyükdür 1. Bir. Əlbəttə 1-dən böyükdür, çünki bax 1-in sağında yerləşir. a kvadrat - 7. Ona görə də 1-dən böyükdür. Belə, mən bunu belə isbat edirəm. Sonra 4-cü tamamış. 4-cüyə baxaq. Səhifə 164-cü. 1-ci. A > B və B > 2 olarsa, A ədədinin A ədədinin işarəsini müəyyən edin. A B-dən böyükdür, B də 2-dən böyükdür. Baxın, yenə ədəd oxu çəkimsiz üçün, düzdür? Bura məsələn 2-dir. B deyir bö, b 2-dən böyükdür. Bax, B burdadır. A da 2-dən A da B-dən böyükdür. Deməli A da B-nin sağında yerləşir. Bax, burada. 2-dən sağdakılar hansılardır? Müsbət ədədlərdir. Deməli A müsbət ədəddir. Baxın, A > 0, müsbətdir. İşarəsini müəyyən elədik. Məsələn, ikinci. A < B Və b < -5 düzdür. İşarəsinin mənəliyi. Ədəd oxu çəkək. -5-i qeyd eləyək. Tutaqım bura da -5 düzdür. b -5-dən kiçikdir. Deməli -5-in solunda yerləşir b burada. a da kiçikdir b-dən. Yəni a da b-dən kiçikdirsə deməli b-nin solunda yerləşir o da. Bax burada yerləşir. -5-dən soldakılar nədir? Saqdakılar nədir? Sağdakı. Əslində sağda olsa mənfi də ola bilərdi, müsbət də. Solda yerləşir mən belə deyirəm. a mənfi ədəddir. -5-dən bu təsəvvürdakılar mənfidir axı ona görə. Məsələn, 3-cü, 3-cü, 3-cü. A+4 < B-dən, B < -1-dən. Baxın. -1 quru olsa, B -1-dən kiçikdir. Deməli onun solunda yerləşir. A+4 də A+4 B-dən kiçikdir. Deməli A+4 də b məsələn burada yerləşir. Hə, bunda yani belə üsulla həll elədim, amma başqa üsulla da eləmək olar. Bu daha sadə, daha rahat. 5-ci bərabərsizliyin xassələrindən istifadə edərək. 1-ci. Deməli, 3 > -5 bərabərsizliyinin hər iki tərəfinə -6, 3.2 5 ədədini əlavə etsək. Hər iki tərəfinə -6-nı əlavə edək. 3 üstə gəl -6 yazaq da üstə gəl -6 > -5 + -6. Baxın, məfə -3 məfə -3 burada alındı. 3 ilə -6-nın cəmi. > -5 ilə -6 -11-dən. Baxın, doğrudur. Məfə -3 -11-dən böyükdür. Məsələn, hər tərəfinə 5-i əlavə edək. 3-ündəki nə əlavə eləmirəm, özünüz əlavə edirsiniz. 5-i əlavə eləyirəm. 3-ün üstünə 5 gələcək, böyükdür. -5-in də üstünə 5 gələcək. 3 üstünə 5 gəldilə 8, böyükdür. -5-lə 5 0. Əlbəttə ki, 8 böyükdür 0-dan. 2-ci variant. 4 < 11 verir. Hər iki tərəfindən 3.6 - və yaxud -8.5 çıxırıq və yaxud da -11. İkisini yazacağam, birini silə saxlayacağam. 3.6 - hər bir tərəfindən. 4-dən də çıx 3.6-nı, < 11-dən də çıx 3.6-nı. Düzdür. Deməli, bura eləyir 0.4 < e, Burada eləyir 7.4. 7.4 əlbəttə ki, 0.4-dən böyükdür. Məsələn, 4 < 11 vermir. Deyir hər tərəfdən 11 - -11 - daha doğrusu. 4-dən çıxırıq, bax -11-i bura çaşdırmasın sizi. < 11-dən də çıxırıq -11-i. Bax belə. 4-ün açsaq 4^11 edir axı mənfi ilə mənfi müsbət kiçikdir. Burada da 11^11 edirik, 11 mötərizəni açsaq. 4 üstü 11 gələndə 15 kiçikdir 22-dən. Bax, düzgün variant alındı. O birisini sizə saxladım. Üçüncü. 4 > 3 verir. Bərabərsliyinin hər iki tərəfinə 3 - 2 - 0.25 əlavə etsək. Hər tərəfinə 3 əlavə eləsək 4-ün də üstünə 3 gəl, böyükdür 3-ün də üstünə 3 gəl bura eləyir 7, bura eləyir 6. Məsələn 4 > 3. Hər tərəfinə -2 əlavə eləsək 4 + (-2) > 3 + (-2). Düzdür? 4-2=24-3=20 müsbət 2 böyükdür. Bu da bura da eləyir 1 2 böyükdür 1-dən. O birisini istə saxladım. 4-cü -6 < 5-dən. Bərabərsinin hər iki tərəfindən 4 çıxsaq, hər iki tərəfindən 4 çıxsaq, -6-dan çıxsaq 4-ü, 5-dən də çıxsaq 4-ü. Bura eləyir -10 < bura da eləyir 1.

o birsı variantda özünüz yətdiyinə həll edirsiniz. İndi gəlin burdan belə balaca yer ayıraq və misal 6-nı yazaq. 6-cı misal. Deyil məlumdur ki, məlumdur ki, a > b olduğu məlumdur. Bu bərabərsizliyin xassələrindən istifadə edərək 1-ci. Bu bərabərsizlinin hər iki tərəfinə 5 ədədini əlavə eləyək. A-nın da üstünə 5 gəlir, B-nin də üstünə 5 gəlir. İşarəmiz dəyişmir ha əlavə etsək alından doğru bərabərsiz yazın yazdıq. 2-ci bu bərabərsiz hər iki tərəfindən 7 ədədini çıxsaq a-dan da çıxaq 7-ni b-dən də çıxaq 7-ni işarə yenə dəyişmir. 3-cü bu bərabərsiz hər iki tərəfinə -4 ədədini əlavə etsək baxın a-nın da üstünə gəlirik -4-ü böyükdür b-nin də üstünə gəlirik -4-ü və açırıq a-4 > b-4-dən mötərizələri açdıq 4-cü. Bu bərabərsənin hər iki tərəfindən 0.36 0.36-nı çıxsaq, bunu da yəqin ki özünüz həll edə bilərsiniz. 5-ci. Bu bərabərsənin hər iki tərəfinə 3.6 əlavə etsək, eləyirik, yenə işarə dəyişmir və bu bərabərsənin hər iki tərəfindən -6 ədədini çıxsaq, bunu yəqin ki çaşdırmaq üçün qoyublar. Məsələn, a/b = d deyilir. Hər iki tərəfdən -6-nı çıxaq. Mənfi -6 bax belə. Çox uşaq bunu belə yazır. Burda göstərirəm a - 6 yazır. Bu deməkdir ki, 6-nı çıxdınız siz a-dan. Amma belə yazanda a-da mənfi 6-nı çıxdınız. Bu deməkdir. > b - (-6). Bax belə. a + 6 mötərizələri açdıq. b + 6 olduq. Belə. 7-ci misal. 7-ci misal. 4a + 5b böyükdür a - 3b bərabərsinin hər iki tərəfinə 3b ədədini mənfi a ədədini əlavə etsək alınan doğru bərabərsliyi yazın 3b ədədini mənfi a ədədini əlavə edirik düzdür 3b-ni əlavə eləyək hər iki tərəfə bura da gətirib 3b yazırıq 4a + 5b + 3b > burada a - 3b + 3b əlavə elədik. Düzdür? 4a + bu ilə bu 8b eləyir, böyükdür. Bunla bu 0 eləyir, böyükdür a. Bax, aldıq 3b-ni əlavə eləyəndə. İndi hər iki tərəfinə -a əlavə eləyək. 4a + 5b + -a > a - 3b + -a yazırıq. 4a ilə Mənfi -a 3a eləyir. 3a/5b > -a ilə a-nın cəmi 0, -3b alınır. Bu da bizim ikinci variantımız. 8-ci misal. 8-ci misal. 2a - 3b 3a + 2b bərabərsliyinin hər iki tərəfindən, hər tərəfindən 2a ədədini b ədədini çıxsaq, 2a-nı b ədədlərinə çıxırıq. 1-ci 2a-nı çıxaq. 2a - 3b - 2a < 3a / 2b - 2a. Hər tərəfdən 2a-nı çıxdıq. Bununla bu sıfır eləyir. -3b < 3a - 2a a eləyir + 2b. Hər tərəfdən b-ni çıxaq.

A-ları bir tərəfə, B-ləri bir tərəfə yığaq. Düzdür? Bax, 5B, B-ləri bu tərəfə yığ. 5B, 3B-də keçsin bu tərəfə, çıx 3B. Kiçikdir. Burada qaldı 4A, bu 2A-nı da keçəy bu tərəfə olsun -2A. 5B-dən 3B çıxılanda 2B qalır, kiçikdir. 4A-dan 2A çıxılanda da 2A qalır. Hər tərəfi 2-yə bölsək, B < A qaldı. İşarə dəyişmədi çünki hər tərəfi müsbət 2-yə böldük b < a və ya da a > b. Hər ikisi eyni yazılışdır. 2-ci. Əgər 5a - 2b < 4a - b olarsa, onda a < b olduğunu isbat edim. 5a - 4a keçsin bu tərəfə. < Burada qaldı -b, 2b-də keçsin bu tərəfə olsun müsbət 2b. Burada qalır a, < burada da qalır b. a < b aldıq. Məsələn 3-cü a 5b^1 < b 5a^1 olarsa onda a < b olduğunu isbat edin. Vuruq açırıq. 5ab/a < burada da 5ab/b, düzdür? 5ab-lər gedir. Bir tərəfə yığsaq, məsələn bu 5ab-ni keçirsək bu tərəfə, baxın 5ab - 5ab olur keçdi bu tərəfə mənfi oldu. Üstə gəl burdakı a kiçikdir. Burda qaldı b. Bunu keçirdiy axı bu tərəfə. Və bununla bunun cəmi sıfır eləyir axı. Qalda a kiçikdir b. Və dördüncü. Dördüncü. Əgər a b - 9b > b 1 - 9a olarsa, onda a > b olduğunu isbat eləyək. Vurub açıq a - 9ab böyükdür b - 9ab. Baxın, bunla bu yenə gedir. Niyə? Çünki bu getsə bu dəfə müsbət olar. Müsbətlə mənfi olan cəmi sıfır edir. Bunu islah deyirik. Deməli bunlar islah getdi. Burda qaldı a, böyükdür. burada da qaldı b. Yenidə isbat olundu. Bu da səhifə 160-dakı Namazov kitabından, səhifə 160-dakı misalların həlli.